Sonraki peşmanlık fayda vermir. O da peşman oldu. Daha doğrusu peşman ettiler. Paytaxtda mühafizə polisinin çevikliyi nəticəsində cinayətkar ilə iş başında yaxalandı. Söhbətin kimdən və nədən getdiyini indi yayımlanacaq materialı izləsəniz anlayacaqsınız. İyulun 30-u gecə saatlarında Nərimanov rayon mühafizə idarəsi əməkdaşları tərəfindən Heydər Əliyev prospektində xüsusi vasitələrlə qorunan aptekdən kompüterləşdirilmiş mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. Bundan 40 saniyə sonra mühafizə idarəsinin operativ qrupu hadisə yerinə çatıb. Obyektin giriş qapısının sındırıldığı aşkar edilib. Aptekdən oğurluq etməyə cəhd göstərən şəxs qaçmağa çalışarkən polislərin çevikliyi sayəsində saxlanılıb və onun üzərindən obyektin dəmir barmaqlıqlarını qırmaq üçün istifadə etdiyi alətlər maddi sübut kimi götürülüb. Akt tərtib olmuşdur. Eyni zamanda tutucu qrupun üzvləri obyektin video müşahidə kamerası vasitəsilə axtarış tədbirləri keçirilmiş, oğurluğa cəhddə şübhəli bilinən Bədəlov Əli Sahib Aslanoğlu saxlanılaraq 16-cı polis məhkəməsinə təhvil verilmişdir. Faktla bağlı araşdırmalar və müvafiq əməliyyat axtarış tədbirləri davam etdirilir.